Salam əziz dostlar, hər kəsi Böyük Polar kanalında xoş gördük. Bugün sizləri rubl qazandıran maraqlı bir saytla tanış edəcəm. Video başlamazdan önce onu deyim ki, əziz dostlar, yeni bir proqram tapmışam. Çox yaxşı pul qazanmaq olar, hansı ki, əgər həmin proqramdan pul çıxarda bilsəm, həmin proqram barədə video çəkib yerləşdirəcəm öz kanalımda. Bütün bunlardan xəbər tutmaq üçün əziz dostlar, kanalıma abunə olmağı unutmayaq. Belə, sizi bugün tanış edəcəyim saytın adı kurtilka.net saytıdır. Aşağıda qeyd linki yerləşdirmişəm. Göstərdiyim linkdən daxil olanda belə bir səhifə açılır. Burada bir belə deyim də maraqlı oyun var. Yəni bu linkdən daxil olan kimi o dəqiqə bu açılacaq. Burada razıqrat besplatni bilet. Yəni ki pulsuz biletlə şansımızı yoxlaq ki bizə görə bunlardan hansı düşə bilər. Gəlin tıklayaq bunu. Bizə 9700 və 6135 rubl qazandıq. Burada balcı tıklayırsınız təbii ki daha sonra. Və burada kontakt, Facebook və yaxud da ki Adna Classic vasitəsilə bu sayda daxil olursunuz. Yəni heç bir qeydiyyat falan yoxdur. Sadəcə bu 3 sosial şəbəkədən istifadə edib, yəni 3-dən birindən istifadə edib təbii ki bu sayta daxil olursunuz və qazandığınız məbləği balansınızda görəcəksiniz. Gəlin, mən öz akantıma daxil olum. Məndə 6'dan %45 rubl idi. Bayaq bir dənə oyun oynadım, uduzdum. İndi necə oynanılır, nədir, o barədə sizə danışacağım. Burada 3 cür belə deyim də, oyun növü var. Birinci test var idi, yəni ki test variantı. Burada məbləğ 0,1-dən 1 rubla qədər yatırım edib oynaya bilərsiniz. İkinci bölmə silver bölməsidir. Burada 10 rubldan 1000 rubla qədər yatırım edib oynaya bilərsiniz. Üçüncü bölmə gold bölməsi. Gold bölməsində artıq 100 rubldan 50.000 rubla qədər yatırım edib oyun oynaya bilərsiniz. Yəni məsləhət görmürəm ki, çox belə dərinə gedəsiz, çox pul burada yatırım eləyəsiz. Yəni pul yatırım etmək də təbii ki, sizin özünüzdə asılı. İstəsəniz eləyərsiniz, etməzsiniz. Əgər kimsə yatırım etmək istəyirsə, özüküdür. Kimsə yatırım etmək istəmirsə, sadəcə bizə verdiyi bu bonus rubullarla oynaya bilərsiniz. Yəni bir neçə oyun oynaya bilərsiniz. Əgər təbii ki, utsanız daha da davam eləyə bilərsiniz. Burada nədir? Burada biz oyuna qoşuluruq. Qoşulandan sonra burada bir neçə insanlar da qoşulur. Və əgər bu nişangah var, o kimə düşürsə, tutaq ki 100 adam, tutaq ki 100 deməyə, bir 10 adam qoşulubsa, həmin insanların belində o pişi məbləğ balans həmin insana verilir. Gəlin yoxlayaq. Yəni birinci bölməyə qatıldıq. Burada dediyim ki 0,1-dən 1 rubla qədər stavka eləmək olur. Nə qədər kiçik stavka eləsəniz, o qədər şansınız az olacaq, yəni sizə düşməyə. Gəlin qaldıraq 1 rubl qoyaq. Və iqra tıklayaq, oyun oynayaq. Azı 2 nəfərdir, 3 nəfər oldu. Artıq gördüyünüz kimi 4 nəfər oldu. Və əziz dostlar, oyun başladı. Biz qalib olduq. Əziz dostlar, gördüyünüz kimi 2,47 rubl udduq. Buranı bağlayaq. Dediyim ki, bu bəxtdən asılıdır. Uda da bilərsiniz, uca da bilərsiniz. İstəsəniz, gəlin bir dəfə də oynayaq. Yəni bu, gəlin tıklayaq, bir dəfə də qatlaq oyna. Görə bir dəfə də udacaq yoxsa uzacaq. İnsanlar çoxaldıqca təbii ki, bizim burada udmaq şansımız da azalır. Burada göstərək udmaq şansımız nə qədərdir. Belə əziz dostlar, gördüyünüz kimi indi də başqası uddu. Yəni deyirəm, bu bəxtdən asılıdır. Yəni konkret burada strategiya falan elə bir şey yoxdur. Bəxtinizdən asılıdır. Uda da bilərsiniz, uca da bilərsiniz. Belə, burada daha sonra əlavə olaraq necə pul qazanmaq olar? Əlavə olaraq, əziz dostlar, burada bonus bölməsi var. Bonus, gördüyünüz kimi o birinci oyun oynadıq, onu necə oynamaq olar ikinci dəfə? Kimlərsə dəvət edə bilərsiniz. Dəvət etdiyiniz hər aktiv dostunuza görə bir bilet qazanırsınız ki, bunu yenidən buradasınız ki, buradan sizə bir məbləğ düşsün. Dostunuza necə dəvət edirsiniz? Bu ikinci bölməyə burada daxil olursunuz. Burada sizin referal linkiniz var. Bunu kopyalayıb öz dostlarınıza, yoldaşlarınıza və yaxud da ki bir kanalınız varsa orada paylaşırsınız. Nə bilim, formlar varsa orada paylaşırsınız. Gördüyünüz kimi 3 səviyyə referal sistemi var. Birinci səviyyədən 20%, ikinci səviyyədən 10%, üçüncü səviyyədən 5% pul qazana bilirsiniz. Həmçində burada yazıldığı kimi hər dəvət etdiyiniz aktiv dostunuza görə bir bilet, bu bonus oyunu oynamaq üçün bir bilet qazancınız olur. Gəlin qayıdaq əvvələ. Deyək ki, biz pul qazandıq, pulu necə çıxardırıq? Sadəcə burada bu birinci bölmə pulu yatırmaq üçün papanut bölməsi. Yəni ki, burası sayda əgər kim istəsə əlavə yatırım edib oynaya bilər, özü bilər.
İkinci bölmə bu qırmızı işarə pulu çıxartmaq üçün. Buranın üzerine tıklayırıq. Minimum 5 rublunuz olmalı çıxartmaq üçün. Rəqəmi bura yazırıq. Daha sonra tutaq ki 5 rubl yazırıq bura. Burada göstərir ki komissiya falan 24 saat ərzində pul bizə çatacaq. 5 rubl əgər çıxartsaq 4-dən 170, yəni 0-dan 125 rubl komissiya tutur bizdən. Burada hansı sistemdən istifadə edirik? Tutaq ki Payer, Kiwi, nə bilim Mastercard falan hər şey var. Tutaq ki Payer istifadə edirik. Payer yazırıq. Və burada Payer cüzdan adresimizi yazıb, bura quş qoyuruq ki, hər şeylə razıyam falan və at pravit tıklayırıq. Yəni bura dedim ki, dostlar, hansı cüzdan seçmişiksə, həmin cüzdanın adını bura yazıb, at pravit tıklayırıq. Və 24 saat ərzində pul balansımıza yatmalıdır. Bir də dostlar, burada bir dənə şərt də odur ki, pul çıxartmaq üçün mütləq 4 dəfə oyunda iştirak eləyin. Əgər siz pul çıxartmaq istəyirsinizsə, birinci oyunu oynadıq, pulu çıxartdıq, elə şey yoxdur. Yəni minimum 4 dəfə oyun oynaya bilərsiniz. Məsələn üçün deyirəm ki, əgər siz yaxşı qazancınız varsa, burada elə birinci oyuna girin. 0,1 ilə 4 dəfə oynayın, qalan pulunuzu çıxarın. Gəlin dostlar, maraq üçün bir dəfə də oynayaq, görək udacaq, udacaq. Artıq biz bura çatdırıb qoşula bilmədik. Yəni qoşula bilərik yox əslində. Aha, biz də qoşulduq. Və görək udacaq, yoxsa uduzacaq. Ha, belə uduzduq gördüyünüz kimi əziz dostlar. Bu artıq bu insan pul 2,32 rubl uddu. Belə dostlar, gördüyünüz kimi maraqlı bir saytdır. Boşluq haqlarınızı oynaya bilərsiniz. Ya bonusdan istifadə edib bonus hesabından oynaya bilərsiniz və yaxud da ki yatırım, əgər kiməsə maraqlı olsa yatırım edib yatırımla da oynaya bilər. Əslində sualınız olsa dostlar kommentarda bildirin. Dediğim kimi yeni bir proqram tapmışam. Əgər həmin proqramdan dediğim kimi yaxşı pul qazanılır. Bu həmin proqramdan pul çəkə bilsəm, həmin proqram barədə də video çəkib kanalımda yerləşdirəcəm. Ona görə dostlar kanalıma da abunə olmağı unutmayaq. Vaxtınızı ayırıb video baxdığınız üçün hər kəsə təşəkkürlər. Sağ olun.